Baş idarə əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat istintaq tədbirləri nəticəsində saxta sənədləri hazırlayan, həmçinin istifadə edən şəxslərin dairəsi müəyyən edilib. Saxta sənədlərin hazırlamasına rəhbərlik edən Saatlı rayon sakini paytaxtda daşınmaz əmlak alqı-satqısı üzrə vasitəçi kimi fəaliyyət göstərən Qamət Soltanov şübhəli şəxs qismində tutulub. Saxta möhür və ştamplar mənə məxsusdur. Saxta yollarla firminin blanklar hazırlayıb, icra hakimiyyətinin sərəncamlarının və arxiv idarəsinin sərəncamlarının pul müqabilində vətəndaşlara. Onun ofisinə idarə etdiyi avtomobilə və paytaxtın Suraxanı rayonunda yaşadığı ünvana baxış zamanı saxta sənədlərin hazırlanmasında istifadə etdiyi müxtəlif dövlət və bələdiyyə orqanlarına aid 31 ədəd saxta möhür, 2 ədəd ştamp, saxta sənəd nümunələrinin saxlandığı 6 ədəd yaddaş kartı, notebook, rəngli printer qurğusu, hazırlanmış saxta sənədlər və digər dəftərxana ləvazimatları aşkar edilib. Qamət Soltanov ifadəsində torpaq sahələrinin dövlət qeydiyyatına alınması üçün saxta sənədlərin hazırlanması ilə məşğul olduğunu etiraf edib. Vətəndaşlar mənə müraciət edirdi pul müqabilində və onlara torpağın paket sənədlərini təqdim edirdim. Çıxarışın, icra hakimiyyətinin sərəncamını, arxiv arayışının çıxarışını və eskiz layihəsini təqdim edirdim. Onlarla saxta möhürlərlə təsdiq edib verirdim və onlar da əmlak komitəsindən çıxarış alırdı. Faktla bağlı cinayət işinin ibtidai istintaqına başlanılıb. Hazırda istintaq tədbirləri davam etdirilir.